qonaqlar. Hər vaxtınız xeyir şəhərdəki gənclər. Xoş gördük bölgədəki gənclər. Hamınız ekran qarşısına. Mayk başladı. Bugünkü mövzumuz kənddəki mayklardı. Elə ilk öncə istərdim ki, görüm Cavanşir bu dartıb-dartıb studiyaya sala bilmədiyi camışı hardan gətirib. Baxaq onun sujetini. Bir dənə söz deyim ondan əvvəl. Cavanşir o atdı, dəvədi onu dartıb gətirə bilmirsən. İndi sujetə baxıb biləcəyik. Yaxşı. Aha, maraqlıdır, baxaq. Azərbaycanın şəhərlərində yaşayan maqlar barədə o qədər danışırıq ki, kəndlərdə yaşayan gənclər heç yada düşmür. Onların necə yaşadığı, nə ilə məşğul olduğu marağı ilə kəndlərə yollandıq. Yolumuz Samuxun Sarıqamış kəndinədir. Burada gənclər o qədər də gözə dəymir, lakin bir gənc tapa bildik ki, o nəinki kənd təsərrüfatı ilə məşğuldur, hətta bundan zövq alır. Səhər heyvanı örüşə gətiririk, heyvanı örüşdə otarırıq. Yəni gündəlik işimiz də budur ki, yəni malqaraya baxırıq. Malqaraya baxmaq bizim üçün asandır, yəni malqara nə bir problemi yoxdur. İnək və camışlarına qulluq edən Əli onların yemlənməsinə xüsusilə fikir verir. Çünki heyvanların yaxşı süd verməsi məhz qidalanmalarından asıldır. Uşaq yaşlarından malqaraya baxdığını deyən Əli şəhər həyatından da xəbərsiz deyil. Lakin o doğma kəndini dəbdəbəli şəhər həyatına dəyişmək fikrindən uzaqdır. Yox, şəhərdə işləməklə yəni malqara saxlamanın arasında böyük fərq var. Şəhərdə hər hansı öz sənəti var. Bizim də sənət budur. Peşman deyiləm kənddə doğulmağıma, kənddə yaşamağıma. Yəni kənd həyatı gözəl həyatdır. Əlinin kənddəki məşğuliyyəti təkcə malqara ilə bitmir, o həm də üzümçülüklə məşğuldur ki, hansı ki bu üzümü biz asanlıqla bazardan, dükanlardan alırıq, amma o min bir əziyyətlə əkib becərir. Zəhmətkeş mağımızın məşğuliyyəti məndə də bu işə maraq oyatdı. Ona görə qərar aldım ki, ona kömək edim. Sahəmizdir, öz bağımızdır. Öz üzümümüzü yığıb bazara çıxardırıq, satışa çıxardırıq. Demək olar ki, üzümün heç bir çətinliyi yoxdur. Üzümün vaxtında suvarılmasıdır, öz dərmanlarının vurulması. Bir də ki, heç nə kəsmək, bunu bağlamaq. Əlinin sözlərinə görə bu kənddə ondan başqa bir neçə gənc var ki, onlar da çətinlikdən çəkinmir və kənd təsarrufatı ilə məşğul olurlar. Orta təhsilli olan Əli isə məşğul olduğu təsərrüfatı gələcəkdə genişləndirməyə planlaşdırır. Qəhrəmanımız gənclərin kənddə və ya şəhərdə yaşamasından asılı olmayaraq müasir olduğuna əmindir. Müasir Azərbaycan gənci belə olmalıdır ki, müasir Azərbaycan gənci heç bir şeydən qorunmalı, heç bir əziyyətdən çəkinməməli, vətənini, torpağını qorumalı, belə də öz yerini, obasını, kəndini çox unutmamalıdır. Kənd həyatı ilə şəhər həyatı xeyli fərqlənsə də onların düşüncə tərzi bir-birindən o qədər də seçilmir. Çünki onların öz vətənlərini sevməsi, Azərbaycanın müasir və inkişaf etməsində maraqlı olması və bu yolda əllərindən gələn etməsi artıq onların həmrəyliyinin sübutudur. Cavanşir və Emin, Samuxun Sarıqamış kəndindən Maqçun. Aa, Cavanşir, kampolla kimi qeymişsən? Qardaş, bəs sənin atın haradadır? Atım qrimsiz idi. Baxın, sizə üzüm gətirmişəm. Samuxun Sarıqamış kəndindən. Sarıqamış, aydın, mən bu çox gözəl gör, sənir, mən yiyəcəm. Bəs qamışların hamısı saralıb, yoxsa yaşılları da qalıb? Tutur, qamışır, qamış yox, üzüm gətirib. Olar, mən də onun dadına baxım. Olar, amma mən öz məharətimi göstərdim. Kəndə gedib sujet çəkdim, palçığa girdim, üzümlüyə girdim. Bəs sən neynədin? Sən bir səkimə orada oturub kef eləmişdim, yox mən arı sancmışdı, topuş bir oğlu olmuşdum. Amma sənin sürprizin var idi, mənə helə bilmək ki, üzüm yeməyə başım qarışıb və sən yaddan çıxıb sürpriz. Sən heç narahat olma, mən öz sürprizimi birazdan sənə təqdim eləyəcəm. Gözləyirəm. İmkan bir sujetimizə baxaq. Bunun hələ çox sürprizlər olacaq avaqda. Sənin sürprizin isə çox xoşuma gəldi, çox tatlıdır. Baxaq. Maq Yusif Astaranın Miki kəndində doğulub boyabaşı çatıb. Kənd yerində yaşadığı üçün təsərrüfatın demək olar ki, hər növündən baş çıxarır. Heyvandarlıq və bağçılıqda yaxşı bacaran Yusifin əsas məşğuliyyəti arıçılıqdır. Bu peşə ona ata-babalarından yadigar qalıb. Onun bu işlə nə vaxtdan və nə üçün məşğul olması yəqin ki, mənim qədər sizin üçün də maraqlı olar.
8 yaşında arıçılığı öyrənmişəm. Arıçılığı öz atamdan və babamdan öyrənmişəm. Bizim ailəmiz elə arıçılığı ayrısıdır. Mən onların yanında da çalışmışam, öyrənmişəm arıçılığı. Astaralıların məişətində arıçılığın böyük yeri var. Xüsusən də Siyaki və Miki kəndlərində yaşayan hər kəsin təsərrüfatında arıçılıq mövcuddur. Onlar yerli və xarici qonaqlara öz zəhmətlərinin bəhrəsini qürurla təqdim edirlər. Hər il paytaxtda keçirilən bal sərgisinə astara arıçıları da qatılır. Onlar xalis heç bir qatqısı olmayan balı ölkə bazarlarına çıxarırlar. Rayonda arıçılıq təsərrüfatının yüksək inkişafı üçün Astara Arıçılar Birliyi yaradılıb. Arıçılıq heç də asan peşə deyil. Yusif deyir ki, arı saxlamaq zəhmət tələb edir. Onları qışda soyuqdan və tez-tez dəyişən hava şəraitindən qorumaq lazımdır. Uşaqlıqdan arıçı kimi yetişən Yusif, təsərrüfatın bu növünün kəndlilər üçün gəlirli sahə olduğunu düşünür. Şəxsi təsərrüfatımdə 147 dənə arı pətəyim var. Və mən çalışıram ki, bunu biraz artırım. Arıçılıq təsərrüfatı mənim üçün çox əlverişlidir. Yusif Azərbaycan televiziyasının efirində həftə içi hər gün yayımlanan MAQ verilişinə baxdığını da bildirdi. Bir gün onun adının bu verilişdə hallanacağını isə heç təsəvvürünə belə gətirməyib. Ona görə də MAQ dostlarını öz şəxsi təsərrüfatında gördüyünə məmnun olduğunu dedi. Astaraya təşrif buyuran bütün MAQ dostlarımı və şəxsi təsərrüfatıma dəvət edirəm. Onlar xalis balı burada dada bilərlər. Cənub bölgəsində zəhmətkeş maqlar çoxdur bütün sahələrdə, eləcə də arıçılıq sahəsində. Eyyub və Şahin, Cənub Regional Televiziyasından MAQ üçün. Biz tərəflərdə qocalar deyir ki, bal bir çox xəstəliklərin dərmanıdır. Görəsən, Eyyub bizə bal gətiribmi? Eyyub, bal gətmişəm. Mən bilirdim, sən mənim sözün üstə duracaqsan və mənə bal gətirəcəksən. Bu balı isə biz maqlarla birlikdə yiyəcəyik. Amma bizim də sujətə keçməliyik. Bizim şirin topuş maq şəfiqəmiz lahıçı olub, o haqda sujət hazırlayıb. Gəlin ona baxaq, Eyyub, səndən isə son söhbət eləyəcəyik. Lahıca gedəcəyim gecə çox həyəcanlıydım. Yalnız adını eşitdiyim, heç vaxt görmədiyim yerə qonaq getmək məndə qəribə hisslər oyatmışdı. Baş aça bilmirdim bu hisslərdən. Çünki lahıç barəsində heç bir məlumatım yox idi. Ona görə də dağ ətəyinə salınan bu məkan mənə o qədər maraqlı, sirli gəlirdi ki, sirli olan hər şey də insanda müxtəlif fikirlər, fantaziyalar oyadır. Uzun sözün qısası, axırı ki, gəlib çatdım məndə qarşı hisslər oyadan məskənə, Lahıca. İlk olaraq onu deyə bilərəm ki, Lahıç kəndi Bakıdan çox fərqlənir. Səmimi insanları, daşlı kəsəkli küçələri, əsl dağ havası ilə. Özümü burada alıb xarici turistlər kimi hiss edirdim. Hətta Bakıda heç vaxt görmədiyim atlara hər iki saniyədən bir Lahıcın küçələrində rast gəlirdim. Elə bu məqamda ağlıma belə bir fikir gəldi. Bəlkə atlar barəsində bir sujet hazırlayıb, həm məlumat toplayaram, həm də baxdım daha səmərəli keçər. Lahıca cəmi bircə günlük gəlmişdim, amma bundan istifadə etməliydim. Axır ki, məqsədimə çatdım. Elvin və Misterlə tanış oldum. Onlar çox yaxın dostlar, demək olar ki, günləri birgə keçir. Onları görəndə Elvin Misterlə birgə Lahıca gələn turistləri gəzdirirdi. Sonra öyrəndim ki, Misterlə Elvinin dostluğu təsadüfü olub. Amma maraqlıdır, görəsən onların bu dostluğu necə baş verib? Sillər gələndə xoşlamışdım, bunu almışdım. Atama dedim, aldı mənim üçün bunu. Gündəli işim meşəyə gedirik, nə bilim, odun daşıyırıq, ot daşıyırıq, turistləri gəzdiririk, belə pul alırıq. Müşahidələrimdən də belə nəticəyə gəldim ki, kənddəki atlar sahibləri üçün odun, yük daşımaqda köməkçi vasitələrdir. Bundan əlavə, kəndlilər atlar sayəsində gəlir də əldə edirlər. Meşəyə gedirik, odun gətiririk, belə qış üçün ot biçirik, atla gətiririk, atla, maşınla, fərqi yoxdur. Yükləyib gətirdik. Xəstələnində bilirik ki, xəstələnib, zədir, halı olmur, görəsən, ot yemir, arpa yemir və belə bilirik, sağ həkimin yanına aparırıq.
yarış meydanlarında görməyə alışdığımız bu vəfalı dostlarımız kənd gəncləri üçün həm nəqliyyat vasitələridir, həm də ağır işlər üçün köməkdir. Biz sizin sujetlerde azdan çoxdan bildik ki, kənd maqları nə ilə məşğuldurlar. Amma mənə maraqlıdır ki, sizin şəhər maqları nə ilə məşğuldur? Bizim şəhər maqlarından, məsələn üçün, mən sənə deyim ki, məşğul olan var, sürücüsü var, aşbazı var, futbolçusu var, nə bilim, idmançısı var, gimnastı var, hələ bir şeylə məşğuldur. Əla, bəs Cavanşir? Bizdə istedadlı uşaqlar çoxdur, amma onlar əsasən qədim sənətləri yaşatmağa çalışırlar. Maraqlıdır. İndi isə gəlin Cavanşirin sujetinə baxaq. Haqqında söhbət açacağımız maq Tacəddin Zərgəbi. İlk baxışdan düşünürsən ki, burada qeyri-adi nə var ki? Lakin onun əl işlərlə tanış olduq və təsəvvürümüzü həqiqətən dəyişməli olduq. Gümüşdən hazırlanmış musiqi alətləri, işlənilməsi çətin olan xırda naxışlar və bu kimi digər maraqlı sənət əsərləri. Bütün bunlar 26 yaşlı gəncin yaradıcılığının məhsuludur. Mən maraqlı bir çox əl işlər var, bir çox kolleksiyonerlərin və xarici ölkə muzeylərində sərgilənir. Hal-hazırda bir yəhər üzərində, Gəncənin qədim yəhər, gümüş yəhər deyirlər. Onun üzərində çalışıram və onu bərpa eləməyə çalışıram. O yəhərlər bir də xarici ölkələr bilmem, tapılmır. Tacəddin Gəncədə sənətkar ailəsində doğulub, boya başa çatıb. Zərgəliyin sirlərini atasından öyrənib. Məqsədi Gəncənin özünə məxsus zərgəlik dəsti xəttini qoruyub saxlamaqdır. Zərgərlik metal işləmə sənətinin başlıca sahəsi hesab olunur. Zinət istehsal edən zərgərlik sənəti sırf şəhər sənətkarlığıdır. Ümumiyyətlə, zərgərlər əsasən qızıl və gümüşdən bəzək əşyaları düzəldir, qiymətli metala forma verməklə möhtəşəm nümunələr yaratmağa çalışırlar. Ən çox istifadə olunan zinət əşyaları üzük, bilərzik, qolbağlar və boyunbağlardır. Zərgərlər iş prosesində əritmə, döymə, burma, oyma, cızma, yonma, lehimləmə kimi texniki üsullardan istifadə edirlər. Zərgərlik sənətində firuzə daşından istifadə olunur ki, hansı ki bu daşın tıraşlanmasından bu cür qaşlar əmələ gəlir və zinət əşyalarının üzərinə qoyulur. Ali təhsili olan Tacəddin həyatını məhz bu sənətə həsr etməyə qərar verib. Onun özəl bir xüsusiyyəti var, belə ki, o iş görərkən mütləq Azərbaycan musiqisini dinləməlidir. Özünün dediyinə görə, milli musiqimizdə qeyri-adi qüvvə var və bu qüvvə ona maraqlı zərgəlik nümunələri yaratmağa ruhlandırır. Tacəddin deyir ki, zərgəliklə bağlı sifarişlər çox olsa da, bu sənəti öyrənmək istəyən o qədər də çox deyil. Lakin maraq göstərənlərin arasında bacarıqlı gənclər də var. Əl işlərində adi naxışlar yox, Azərbaycanın simvollarını, Nizami Gəncəvinin əsərlərindəki qəhrəmanları, hətta ölkəmizə xas peşələr əks etdirən Tacəddin bu sənətin qədim ornamentlərinin qorunub saxlanılmasının vacib olduğunu deyir. Çünki qədim naxışlar heç vaxt dəbdən düşmür. Əl işlər arasında musiqi alətlərinin çox olmasını isə Tacəddin belə izah edir. Mən balabanı işləməyimin səbəbi hal-hazırda ermənilər belə bir iddia ortaya sürürlər ki, balaban bizimdir. Və mən sübut eləmək istəyirəm ki, balaban bizim qədim mənəvi alətimizdir. Mən də bunu işlədim ki, sübut eləyim ki, belə bir mədəniyyəti olan ölkə heç vaxt işğalçı ola bilməz. Və burada Azərbaycan milliliyi və gəncə sözü, Azərbaycan sözü yazılır. Və burada sədəfçilik və Azərbaycan gördüyünüz kimi aypara və ulduz Azərbaycan rəmzləri də yer alır. Azərbaycanda qədim tarixi olan zərgərlik sənətini indi də yaşadılar. Təbii ki, bu missiya daha çox gənclərin üzərinə düşür. Çünki gələcək onların əlindədir. 8 yaşından zərgərliyi öyrənən Tacəddin isə yeni ideyalar ilə bu sənətə rəng qatmağa çalışır və gəncləri də bu kimi işlərdən çəkinməməyə çağırır. Gənc zərgərin əl işləri tanınmış adamların da diqqətindən yayınmayıb. Hətta zərgərlik sənətindəki uğurlarına görə Tacəddin prezident təqaüdünə layiq görülüb. Həsənovlar ailəsinin məşğuliyyəti bununla bitmir. Onlar Azərbaycanı dünyada məşhur edən digər bir sənət növü, xalçaçılıqla da məşğul olurlar. Toxuduqları xalçalarda qədimliyin müasirliklə sintezinə rast gəlmək olar. Əl işlərində tanınmış dövlət xadimlərinin şəkilləri də əks olunur. Özü də bu universal ailədə sənətkarlıq artıq bir neçə nəsildir davam edir. Cavanşir və Emin Gəncədən Mak üçün. Cavanşir
Çox gözəl sujetidir, təbrik edirəm Cavanşir. Xüsusən də orada milli balabanımızı və qavalımızı əl işləməsi və ən əsası da qadın aksesuarlarının cətməsi çox gözəl. Siz qızlar da bir bəzək əşyası görən kimi ürəyiniz gedir, valla. O nasıl deyin, görüm, acılığınız var? Niyə soruşsan ki? Yoxsa ləvəngi gətiribsən bizə? Gətirmişsən, yo, ləvəngi gətirməmişəm, yəni ləvəngi bişirən gənci çəkibmişəm siz üçün. Sujetlə qarın doymur, ay öyüb, nəysə, baxaq. Azərbaycanın milli mətbəxi dünyanın qədim və zəngin mətbəxlərindən biridir. Təmları isə çox dadlıdır. Plov, dolma, fincan, düşbərə, xəncəl bu kateqoriyadandır. Bunların içərisində özünə xas dadı və gözəlliyi ilə süfrələri bəzəyən ləvəncinin də adı çəkilir. Ləvəngi toyuq və balıqdan bişirilir. Toyuq ləvəngisi əsasən Azərbaycanın cənub rayonlarında bişirilir. Cənuba gəlib də ləvəncinin dadına baxmamaq mümkün deyil. Bu dəfə bizim gənc dostlarımızdan biri olan Safail bizə Azərbaycanın milli yeməklərindən biri olan toyuq ləvəngisinin hazırlanması prosesini göstərəcək. Gənc olmasına baxmayaraq toyuq ləvəngisini çox yaxşı hazırladığını deyir. Safail, nə tərdişlər? Hələlik yaxşı gedir, axarı ilə gedir, çox mükəmməl, çox qəşəng. Ümumiyyətlə bu toyuq ləvəngisini hazırlamaq üçün bizə nələr lazımdır? 2 baş soğan, harsa 200 qram onun miqdarında həmin o qozu topluyuruq və cəmləşdirir bir-birinə çox mükəmməl dərəcə qarışdıqdan sonra, bu toyuğa vurandan sonra harca ən azından bir 15-20 dəqiqə tamlaşandan sonra qızardılır. Gənc aşbaz Səfailin fikrincə, Lənkəranda yaşayan hər bir gəncin bu gözəl təamın bişirilməsindən xəbər olmalıdır. Bildirək ki, cənub rayonlarında əsasən əlamətdar günlərdə, bayramlarda və evlərə ən əziz qonaq gələndə toyuq ləvəngisi süfrələrin bəzəyi olur. Ləvəngini tavuş dilinə çevriləndə, bax, ləvə sözünə götürür, iç sözünə, iç deməkdir. Həmin bu ləvənginin də adı tam şəkildə ondan götürür. Ləvəngi, yəni iç, tam iç deməkdir. Ümumiyyətlə, cənub regionunda yaşayan gənclər mi deyim, uşaqlar mı deyim, böyüklər mi deyim, hamı bu prosesi bilirlər. Çünki göz açıblar, bunu görürlər. Aydınlar. Toyuq ləvəngisi plovla birlikdə yeyilsə də, onun təndir çörəyi ilə süfrəyə verilməsinin də öz ləzzəti var. 25 yaşlı gənc aşbazımız bildirir ki, nə vaxt toyuq ləvəngisi bişirirsə, onun çoxlu qonağı gəlir. Lənkərana gələn qonaqlar, evimizə gələn qonaqlar Lənkəran ləvəngisini dadmamış, biz ən azından özümüzü narahat hiss edirik. Dadım, çox dadlıdır. Mən ona uğur hazırlayım. Bundan qabaq yemişdiniz toyuq ləvəngisi hardasa? Yox, birinci dəfə idi. Bundan sonra da evimizdə də bu cür ləvəngi düzə bişirəcək. Səfail bildirir ki, toyuq ləvəngisindən əlavə balıq ləvəngisini də mükəmməl hazırlamağı bacarır. Məlumat üçün bildirək ki, Səfail Lənkəranın nənələr folklor ansamblında iştirak edən Qızbəs nənənin nəvəsidir. Ləvəngi bişirilməsi qaydasını da elə nənəsindən öyrənib. Doğrudan da toyuq ləvəngisi Səfailin dediyi qədər dadlı alınıb. Lənkəranın separadı kəndinə təşrif buyuranlar Səfailin bişirdiyi toyuq ləvəngisinə qonaq ola bilərlər. Eyyub Vəbüsal, Cənub Regional Televiziyasından MAQ üçün. Çox maraqlı sujet idi, lap adamın ağzı sulandı. Turan, sən bu yaxınlarda Lənkərana getməliydin. Özü də xahiş edirəm, gedəndə bizə də xəbər elə. Gedək bəlkə Eyyub orada bizə ləvəngi qonaqlığı verdi. Eyyubun insafı olsaydı, bura gələndə ləvəngi gətirərdi. Amma mən söz vermişəm əlbəttə ki, gedəndə bütün MAQ kollektivinə gedəcəyik. Dostlar, nə vaxt siz gəlin, gözüm üstə yeriniz var. Amma mən bilənim bu yaxınlarda Fariz də qonaq olub, Qubada, düzdür? Fariz Qubaya gedib, həm istirahat edib, həm də sujetlər çəkib. Onun bir qəhrəmanı yazardı, bir qəhrəmanı isə rəsmi çəkir. Hal oldu, Quba yetirir də ümumiyyətlə. Ümumiyyətlə, bölgə gəncləri get-gedə lap aktivləşirlər. Bəli, razıyam sənə. Gəl, onda Farizin sujetinə baxaq, görək necədir. Baxaq. Bacarıqlı gəncləri tapmaq məqsədi ilə üz tutdum ölkənin şimal bölgəsinə, Qubaya. Axtardığımı tapmaq mənə elə də çətin olmadı. Çünki məqsədimə çox qısa bir müddətdə nail oldum. Təbii ki, mənə bu işdə Quba Gənclər və İdman İdarəsinin rəisi də yardımçı oldu. Orada olduğum zaman bacarıqlı gənc axtardığımı dedikdə, ilk olaraq gənc şairə Rahmənin adını çəkdilər. 11-ci sinifdə oxuyan bu istedadlı qız duyğularını, daxili aləmini yazdığı şeirlərində əks etdirir. Ona şeir yazmaq bacarığı atasından keçib və şeirlərinin çoxunu da ona ithaf edib. Bəlkə də kiməsə gülməli gələ bilər, amma elə vaxt olur ki, yuxuda belə görürəm ki, müəllimim durğusu mənə şeir axtırır. Mənim həmişə dəftərim, vərəqim, yəni rütkam qələmim yastığımın altında olur, dururam, yazıram. Rahimə yazdığı şeirlərini özünə məxsus şəkildə söyləməklə çoxlarının qəlbinə yol tapıb. O, bir sıra müsabiqələrdə diplom və fərmanlarla mükafatlandırılıb. Mütaliə etməkdən yorulmayan gənc şairənin maraqlı bir hobbisi də var. O, boş vaxtlarında şeir yazmır, zamanını başqa məşğuliyyətə sərf edir. Mənim qardaşımın qəzeli var, yük qəzeldir.
oturup kardeşimden gizli de olur, bazen icazı da aldım. Elə öz məhlələrimizdə sürürəm. Sonra at sürürəm. Eləmənin fikrimcə də Rahimə asudə vaxtını maraqlı və əyləncəli keçirir. Onun bir arzusu da var. Rahimə Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinə qəbul olmaq istəyir. Məhz buna görə də Rahimə yorulmadan mütaliə edir. Eyni zamanda yaradıcılığını davam etdirir. Hətta atasına Aldadır Məni adlı şeir də yazıb. Bu şeir oxucular tərəfindən çox sevilib. İstedadlı qız atasına ithaf etdiyi şeirə musiqi də bəstələyib. Küsmüşəm həyatdan, bezmişəm daha. Dünənlər, bugünlər aldadır məni. Məndə ümid yoxdur çıxam sabaha. Cümanlar, zamanlar aldadır məni. Həyatın işindən heç baş açmıram. Bu aləm mənə mi qənim kəsilir? Zülümdən, kədərdən qorxub qaçmıram. Həyatın gedişi aldadır məni. Suram, suram, hələ dinmirəm. Hər şeyi zamana bıraxdım yenə. Ağladım, ağladım, niyə gülmürəm? Bu gülmək, bu gülmək yenə də aldadır məni. Beləcə Rahimə həm atasının adını yaşadır, həm də söz sənətini zirvələrə qaldırır. Ümumiyyətlə, mənə elə gəlir ki, bizim gənclərimiz istər incəsənətdə, istər idmanda, istər də təhsildə özlərini göstərməyə bacarırlar, bacarıqlarını. Bugünkü qonağımız çox bacarıqlı bir gəncdir. Bildirim ki, onun çox gözəl dələ səsi var. Əlbəttə, elə də olmalıdır axı. O Qarabağlıdır. Özdə Qarabağlılar arasında səsi olmayan nadir hallardır rastgəlinir. Siz onu bu qədər tərifləyiniz, bizim maqlar da maraqlı olacaq ki, o kimdir? Ona görə də gəl onu qarşılayaq. Bizim maq dostumuz Rüstəm, buyur. Cəmaşir demişkən, siz bu Qarabağlıların hamınızın gözəl səsi var. Səncə bu nə ilə əlaqədardır? Məncə elə Qarabağın havasından, suyundan, bəlkə də irsən keçir hər birimizə oradan. Bəs sən nə işlə məşğulsan, harada oxursan, haranı bitirmişsən? Mən Bülbül adına orta ixtisas musiqi məktəbini, vokal şöbəsini bitirmişəm. Hal-hazırda solo fəaliyyətdəyəm. Bəs düşünürsən, hansı ali musiqi təhsil almaq? İnşallah... Alacaq. Bəs vokal dərsləri alırsam kimdən? Yox, hal-hazırda almıram. Bəs daha çox repertuarında hansı mahnılar üstünlüyü versin, necə ifalara? Muğam yoxsa? Xeyr, daha çox estrada, klasik estrada, bəzən də türk mahnıları olur. Ümumiyyətlə, mənə maraqlıdır, sən uşaqlıqdan oxuyursan. Ümumiyyətlə, sən kimlərdən dərs alıbsan, bu barədə bizə danışardın? Dərs almaq deyəndə mən uşaq vaxtında 12-13 yaşlarımdan elə musiqiyə həvəsim oldu. Uşaq vaxtlarımdan piano, mən qarmonu bitirmişəm 4 illik məktəb olaraq. Daha sonra valideynlərim tərəfindən dəstək oldu və mən Bülbül adına orta ixtisas musiqi məktəbinə daxil oldum, vokal şöbəsinə bitirdim və özüm öz üzərimdə işləyirəm hazırda. Çox gözəl, çox hələ. Bəs bizim üçün bugün hansı mahnı ifa edəcəksən? Bugün sizin üçün Rəhim Rəhimin repertuarından gözümün içinə baxmaqsın. Mən bir dənə standart şablon bir sualım var, hansı ki həmişə bizim musiqçi, ifaçı dostlarımız gəlində veririk. Hansısa beynəlxalq müsabiqələrdə iştirak eləmirsən və yaxud da iştirak etmək istədiyin hansısa müsabiqələr varmı və yaxud da uğurluğun varsa ola bizə məlumat verərdi. Çox sual verdim. Varsa, müsabiqələrdə Türkcə olimpiyatlarında üçüncü yerə çıxmışam, Respublika üzrə Hünər və Vətənpərvərlik Festivalında üçüncü yerə çıxmışam. İnşallah fikrim var Türkiyədə, O Səs Türkiyə yarışmasında olmaq. İnşallah səsin çox yüksəklərdən gələr və Azərbaycanın digər gənclərimiz kimi layiqicə təmsil edərsən və buna inanırıq. Bizim isə bugünlük efir vaxtımız sona çatır. Siz mütləq təklif və iradlarınızı bizə göndərin. Çünki biz haqlı iradları dəyərləndiririk, təklifləri də həmçinin. Bizim Facebook səhifəmizdə Magida öz bacarığınız və yaxud ətrafınızda olan bacarıqlı gənclər haqqında yaza bilərsiniz. Gəncə və Gəncə ətrafı bölgələrdə yaşayan istedadlar isə mənə müraciət edə bilərlər. Cənub bölgəsində yaşayan bacarıqlı maqlar isə şəxsən bax elə mənim özümə müraciət etsinlər. Bugünlük isə bizdən bu qədər. Gənc dostumuza isə həmişəki kimi bir ifa. Hələlik! Hey düşünürüm mən
getmir hayal gözümün önüne ingine edinme gayet ömrüme gayet azizim gelsin seherim sensiz ağlayır sensiz sızlayır seven yüreğim gayet ömrüme gayet azizim gelsin seherim sensiz ağlayır sensiz sızlayır seven yüreğim gözümün içine bak bak yalan demirem inan ki canımdan çok çok seni sevirem gözümün içine bak bak yalan demirem inan ki canımdan çok çok seni sevirem seni sevirem şekline bak sen ya da sal hey düşünürem ne getmir hayalim gözümün önüne indine edinme gayet ömrüme gayet azizim gelsin seherim sensiz ağlayır sensiz sızlayır seven yüreğim gayet ömrüme gayet azizim gelsin seherim sensiz ağlayır, sensiz sızlayır seven yüreğim gözümün içine bak, bak yalan demirem inan ki canımdan çok, çok seni sevirem gözümün içine bak, bak yalan canım çok çok seni severim seni severim gözümün içine bak bak yalan demirem inan ki canımdan çok çok seni severim gözümün içine bak bak yalan demirem inan ki canımdan çok çok seni severim seni severim.